Her şeyi vatan. Yaşayın. Biz daha koruyan Allah'ımızdır. Aşkımız. Sen video ya. Ha. Nasıl da burada? Babayla Ermeniler kaçtı babayla. Bir tane git gelir oran gelir ki aynı gelmesin. Rahat ol. Salam bre. Bəli, hal-hazırda biz döyüşdəyik. Rahat olmuyor. Yığacam özüm. Bax bu da mən. Bunu uşaqlar çəkmişdi amma adi vaxt dözmür. Gözəl çavandır səncərə də. Vətən, torpaq. Torpaqları ağırlıb gələcəm evə. İnşallah, inşallah. Sən andır. Bir ağdama. Get. Özüm dedim, rəhvarlar. Kimsə ama bilmədim orada da şey var. Çox kasıb uşaq. Qismət. Gördüyünüz kimi evi əsıldan qoyub qaçıqdı. Yağışmır. Dinlə məni, düşün biraz. Minlərin son nəfəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an. Keçsə də çox uzun zaman. Düşmənə dilədən aman. O ordunun mərkəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruş. Məni bilənlərdən soruş. Cəsarətli o mərk duruş. Kimsə tezin udurmuş. O hərbin xatirəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Mən yetim qalmış uşağım. Mən odu soymuş ocağım, mən namuslu Qarabağım, Şah babamın nəvəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Şəhid oldu, gözüm qaldı.